eləyən 11 direktorumuz vardı. Onları sizlərə maşallah, təqdim etmək istəyirəm. Qarşılayardınız. Məmmədova Elmira, Musayeva Turaç, Məmmədova Musayeva Turaç, Sijova Elmira, İsmailova Pərvanə və Orucuzadə Ayşə. Alqışlarınızla dayanırız. Bu qaz qaldarlardan. Yox, yox, görürsünüz. Oca atların təsirliyi bilədiyilə icmasa da gəlməyəcək. Nəsə, bugün doğrudan adamlarımız azdır. Məncə, o düşünürəm ki, şeyin alaqələrdir, koronavirusla var. Cəmaat başqada yaşayan adamlar xəstəliklə bunu əlaqədarlıq edir. Deməli, bizim Quli Vahid, Səmədovlar, Sevda və Sahibə, Mürsəlovlar, Turanə və Kamran. Turanə, Kamran, təbrik edirəm. Daha yüksək uğurlar. Mənim şəbəkəm. Bəyim, Rəhimov, bəyim və Natif. Təbrik edirəm sizi. Yoxdurlar. Aa, vardır. Daha yüksək uğurlar. İnşallah. Yalnız irəli, təbriklə. Təbrik edirəm sizdən. Bu zamanlar ananızla, mən bir başa düşürəm ki, siz başa rəqdə bağlayacaqsınız. Türkiyə inşallah. İnşallah. Bu da səbir, sağlam olun.